Salam əziz izləyicilər. Biz bugün sizinlə 20-ci sualın izahına baxacağıq. 20-ci sualda deyir bizə Euler Venn diaqramına əsasən uyğunluğu müəyyən edin. Tiyanşan dağların verir bizə, bir dağın dağların. Gəlin biz uyğunluğu müəyyən edin. Bir də deyir Kaynozlar erasının alt qışığında yaranmışdır. Təbii ki, Kaynozlar erasının alt qışığında yaranmış dağ olacaq hansı? An dağlara bir-biri aiddir. Qışıq faylı dağlara aiddir. Təbii ki, qışıq faylı dağlar yenidən törənmiş dağlardır. Bu Tiyanşan dağlarına aiddir. İkini götürürük biz Tiyanşana. 3-də deyir, iki işıqlanma quşağında yerləşir. An dağların cənub tropik xətti kəsdiyi üçün, bəli, An dağları iki işıqlanma quşağında yerləşir. Ona görə 3 dair olacaq An dağlarına. Yenidən törənmiş dağlardır. Yenidən törənmiş dağlardır. Təbii ki, bu yenidən törənmiş dağ olaraq biz Tiyanşan dağlarını deyirik. 4 dair olacaq 2-yə. 1'e daha doğrusu. En indi zirvəsi 6000 metreden yüksəkdir. Həm Tiyanşan dağlarının, həm də An dağlarının hündürlüyü 6000 metreden yüksəkdir. Deməli, bu olacaq ortaq xüsusiyyət. 5 aiddir hər ikisinə. Seismik cəhətdən fəaldır. Tiyanşan dağları yenidən törənmiş dağ olduğu üçün seismik cəhətdən fəaldır. An dağları da zaman dağı olduğu üçün, alt qışığında yarandığı üçün, bəli, seismik cəhətdən fəal dağdır. 5 dair olacaq hər ikisinə. Deməli, 1'e götürdük biz 2 4'ü, 2'ye götürdük 1 3'ü, 3'e dair oldu 5 6. Doğru cevabımız oldu E variantı.